Ordumuzun bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədində güya atəş açılması və nəticədə Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçusunun yaralanması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandır. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Açıqlamada bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə atəş açılmayıb. Belə ki, qarşı tərəfin bu kimi növbəti təxribat xarakterli məlumatının heç bir real əsası yoxdur.